Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, əziz muğam sevərlər. Ustad dərsində bugün klasik muğamlarımız, onların ifa xüsusiyyətləri, ənənələr, yeniliklər, bütün bu barədə danışacağıq, sizə geniş ətraflı məlumat verəcəyik. Əlbəttə ki, ustad dərsini maraqlı edən həm də onun qonaqlarıdır. Böyük məmuniyyətlə qonaqlarımızı sizə təqdim etmək istəyirəm, əziz dostlar. Bugünkü verilişimizdə əməkdar artist, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin dosenti, ustad xanəndəmiz Bəsti xanım Sevdiyevanı görürsünüz. Bəsti xanım, xoş gəlmişsiniz verilişimizə. Sağ olun. Sizi görməyimizə çox şadıq. Və mən biləndə ki, siz bizim böyük sənətkarımız Lütfiyar İmanovdan 5 il vokal dərsi almışsınız. Bax, onda sizin səsinizdəki o əzəmətin səbəbini başa düşdüm. Çünki demək ki, Lütfiyar müəllimində təsir olub. Bəli, bəli, bəli. Allah rəhmət eləsin qəni-qəni. Lütfiyar müəllim dünya şöhrətli bizim vokalistimiz olub. Və mən də ondan öyrənmişəm nələrisə. Yəni, çox şeylər öyrənmişəm. Əsas odur ki, Bəsti xanım, siz öyrəndiklərinizi öyrədirsiniz. Bəli. Məncə, dünyada ən gözəl iş öyrətmək sənətidir, əziz tamaşaçılar. Bəli. Ən müqəddəs peşə, ən fədakar iş müəllimlikdir. Və siz bugün bizim verilişimizə tələbələrinizlə gəlmişsiniz. Tarzən Vüsal Qasımov, bilirəm ki, hər zaman sizi, bizim bir çox sənətkarlarımızı, elə sizin tələbələrinizi də ürəklə müşahidə edir. Bəli, bəli. Və bugünkü verilişimizdə də bu cür olacaq. Kəmançada biz dostumuz Oqtay Şərifovu görürük. Xoş gəlmişsiniz. Kəmançada bunlar mən deyərdim ki, Fərvanə xanım Oqtaydı, Vüsaldı. Gözəl sənətkardılar. Yəni, o bəli. Oqtayın 15 yaşında, nə bilim 15-16 yaşında mənlə zapisləri var. Hərdən baxıram, evdə gülürəm. Deyirəm ki, ay Allah, Oqtaya bax. Gör, körpə vaxtından bu, yəni böyük ansambullarda çalıb, işləyib. Vüsaldı Universitetimizdə müəllimdir. Bəli. Əkbər Məmmədov Nağarada müşahid edəcək. Yəni, Əkbərsiz bu heyəti biz təsəvvür etmirik, Bəsti xanım. Yox, yox, yox. Əkbəri hamımız çox istəyirik. Çünki hamımızın işi düşür ona. Amma ən əsası bir müəllimin öz tələbələrini təqdim etməsidir. Çox istərdim ki, tələbələrinizi özünüz təqdim edəsiniz. Məhəmməd İbrahimov, Vəsilə Quliyeva, bir də Qismət Osmanov. Yəni, bunlar tələbələrimdir. Bugün inşallah qulaq asacaqsınız onlara. Yəni, onlar həm çalışqan uşaqlardır. Yəni, bu sənət naminə çalışırlar, öyrənirlər. Əgər bugün mən öyrənirəmsə, muğam elə bir sənətdir ki, deyə bilmirsən ki, qutardı, mən bilirəm bu, muğamı bilirəm. Bilirəm, söhbəti yoxdur. Çünki muğam elə bir musiqi janrıdır ki, onu ölənə qədər, qəbir evinə qədər öyrənirsən. Bugün oxuyursan, sabah özüvə qulaq asanda deyirsən, vay, mən burada bunu eləyərdim. O qədər şeylər çıxır ortalığa. Mən, məsələn, bugün 30 il, 35 il bundan qabaq muğama qulaq asanda, məsələn, Mirz Hüseyn Səyyahına mən qulaq asanda, hamı, təbii ki, hamı deyir ki, gözəl oxumusan, yaxşı oxumusan, amma mən özüm qulaq asanda deyirəm, ay Allah, bax, burada belə eləyərdim, müxalifdə belə eləyərdim, mayesində belə eləyərdim. Yəni, belə şeylər, bu sənət çox çətin sənətdir. Muğam sənəti həddən ziyadə. Mən bunu ona görə demirəm ki, mən özüm xanəndəyəm, yəni muğam ifaçısıyam. Amma bu həqiqətən də belədir. O muğamın ağır yükünü özü də qadınlarda daha çox biraz çətin olur. O muğamın ağır yükünü çiyinlərdə gəzdirmək. Yəni, hər adama, hər sənətkara müəssər olmur. Bəli. Bəsti xanım, bəlkə tələbələrinizdən biri oxusun və sizin dediyiniz bütün o çətinliyi də, gözəlliyi də, məsuliyyəti də tələbələrinizdən birinin səsi ilə hiss edək. Çünki Bəsti Sevdiyevanın tələbəsi olmaq həm də məsuliyyət deməkdir. Mən əminəm ki, sizin də öz qaydalarınız var. Hər bir müəllimin öz dəsti xətti, öz yolu olur. Bəli. Və bugün biz sizin tələbələrinizə qulaq asaq, sonra onların ifalarını təhlil edək. Olar. Kim daha ürəklidir? Birinci o başlasın. Mən istəyərdim ki, Vəsilə Quliyeva 4-cü kurs tələbəsidir. Yəni, bir çox tədbirlərdə artıq o çıxış edir. Şəxsən mənim özümlə aparıram, gedir. Artıq öyrənir. Getdiyi yerin avu havasını deyirəm, öyrən. Muğamın necə olduğunu öyrən. Xalq mahnılarımız, bəstəkar mahnılar oxuyur. İndi mən istəyirəm ki, ritmik muğamlardan çox çətin olan heyratı muğamını
vəsilə oxusun bugün. Gözəl. Yəni canlı oxumaq heyrəti muğamını çox çətindir təbii ki. İndi görək vəsilə nə edəcək. Çox sağ olun. Vəsilə, təşəkkür edirik sizə, Bəsti xanım. Heyratı doğrudan da elə də asan sayılmayan zərdli muğamlarımızdan biridir və bu ifada mənim diqqətimi nə çox çəkdi. Bəm səs var, bir də zil səs var. Vəsilə hiss olunur ki, zil səsli ifaçıdır. Vəsilədə, mən üzr istəyirəm, vəsilədə Bəm də işləyir, orta registrdə işləyir, maşallah, maşallah. Zil də. Zil də işləyir. Aha, bax, o səs registrlərinə əsasən hansı tələbə ilə işləmək daha, belə deyək də, məsuliyyətlidir, daha çətindir və ümumiyyətlə, burada hansı yollarınız var ki, bu tələbənin səsi daha çox bəmə uyğundur, buna bu cür, belə deyim, tədris metodu tətbiq eləyim, o birisininki zilə uyğundur. Yəni, bu anda bir ustad olaraq siz necə yanaşırsınız tələbələrə? Təbii ki, Onlara bölüm eləyəndə, yəni kim nə oxumalıdır, səsinin gücünə görə veririk, seçirik. Məhəmməd magistrda oxuyur. Qismət isə bu il girib magistraturaya. Təbrik eləyirəm bu başdan onları. Məsələn, vəsilədə zil səsdir.
180 dərəcədə işləyirsəsə, ona görə ona nə verirsənsə öhdəsindən gəlir, oxuyur. Məhəmməd də, məsəl üçün, orta registrdə gözəl işləyir səsi, bəmdə gözəl işləyir, zildə də işləyir. Sonra qismətdə isə ümumiyyətlə mutasiya dövrüdür bu dəqiqə onda. Səsi tam açılmayıb. Amma maşallahlar olsun ki, indi oxuyanda fikir verəcəksiniz, o elə bil ki, keçmişdəki bizim xanəndələrimiz kimi oxuyur. Yəni, mən özüm zövq alıram o oxuyanda. Məhəmmədin özündə də. Yəni, bunlarda bilirsiniz, səs olmaqla deyir. Tək elə səs olsun, amma bunda hissiyat olmasın, ürək olmasın, obrazla oxumasın, sözlərlə işləməsin. Bu, bərbatdır. Muğam bilirsiniz də, bütün muğamlar, 12 muğamımız var. Hamısını da birinci kursdan üzvləri yavaş-yavaş keçirik. İndi bunlar dördüncü kursdadır, Məhəmməddən başqa. Onlar ikisi dördüncü kursdur. Hal-hazırda Çahargah muğamı ilə, yəni proqramla da keçirik dərsləri. Humayundur, Çahargahdır, bu muğamları işləyirik, hələ keçirik. Deməli, Çahargah, Humayun, bunlar sonuncu kurslarda öyrədilir. Bəli, bəli, dördüncü kursun axırıncı semestrində. Yəni, çətin muğam hesab olunur, yoxsa? Yox, muğamlar hamısı çətindir. Asan muğam yoxdur. İndi bunun hal-hazırda oxuduğu o heyratı muğamı, ritmik muğamlar, təbii ki, hamısına səs lazımdır, hamısına ürək lazımdır, hissiyat lazımdır. Ümumiyyətlə, asan muğam yoxdur. Asan iş yoxdur, bəsti xanım. Bəli, birinci kursdan, məsəl üçün, birinci kursun birinci semestrində də biz keçirik, ikinci semestrində rast keçirik, birinci semestrində keçirik, bayatı kürt, ondan qatar. İkinci kursda isə, məsələn, ən böyük muğam rast muğamıdır. Rast özü çox çətin muğamdır. Yəni, rastı da hər adam heç oxuya bilmir. Öz həm yaşlarım arasında mən müraciət elədim. Bunu da səs tembrıma görə mənə məsləhət gördü Canəli müəllim. Allah ona qəni-qəni rəhmət eləsin. Canəli Əkbərov. Dedi ki, sən gəl rast muğamını dəstgah şəklində oxu. Çünki onu dedi, yəni sənin yaşıtların arasında oxuyan olmayıb. Yəni, yaşlılar onu oxuyub o vaxtı. Canəli müəllimin istəyi ilə mən müraciət elədim rast muğamına, ondan sonra Mirzə Sensəgahına, Rahab muğamına, sonra Rubaba Muradovadan sonra mən Humayun muğamını oxudum. Sonra məndən də sonra oxuyanlar oldu. Ancaq Rubaba xanımdan sonra buna mən səs yazma fond üçün yazdırdım bunu. Bayatı Qacar yazdırdım, yəni muğam dəstgah şəklində. Təbii ki, bunlar hamısı çətindir. Can qoyur, can qoyur insan. Bəs xan, deyirsiniz ki, məsələn, rast çətin muğamdır, Humayun çətin muğamdır. Yəni, bu muğamı çətinləşdirən nədir bəs? Bir halda ki, məsələn, vəsiləyə Allah-u Teala gözəl səs verib, sizin kimi müəllim verib, öyrənir və zaman keçdikcə də inşallah işinin peşəkarı olacaq. İnşallah. Amma illər keçir. İnsan, elə sizin özünüzdə artıq ustadsız, amma yenə də deyirsiniz ki, çətindir. Nədir muğamda çətinlik? Bilirsiniz, muğam əvvəla səs tələb eləyir. Muğam canlı oxumaqlardır. Bir də görürsən, insanlıqda xəstələnə bilirik, soyuq olur. Yəni, o vəziyyətdən çıxış yolu axtarırsan, yəni həyəcan olur canında. Olur da bir də görürsən, elə bir yerdəsən, elə bir tədbirdəsən ki, çıxa bilmirsən. Ümumiyyətlə, mən yenə də deyirəm, muğamın öhdəsindən gəlmək hər adamın işi dögür. Mahnı elədir ki, oxuyursan, mahnının özünü də gözəl ifa eləmək üçün ona hissiyat, necə deyim, sözlərlə işləmək, mahnı asan deyir. Ancaq, yəni, muğam başqa şeydir. Muğam, yenə də deyirəm, muğam həddən ziyada çətindir. Bəsti xan. Məsuliyyətli, ciddi, yəni, bunları tələb eləyən bir musiqi janrıdır. Qədimliyimizi göstərən bir tariximizi, mədəniyyətimizi, muğamda hər şey cəmləşib. Sizin vokal təhsilinizin olmağı muğam ifaçılığınıza necə təsir göstərib? Mən bugün çox sevinirəm, fəxr edirəm ki, mən məhz vokal məktəbi qutarmışam. Vokal məktəbi çox böyük bir məktəbdir. Özü də ki, Lütfiyar müəllim kimi bir dünya şöhrətli bir insanın müəllimi, sənətkarın tələbəsi olasan. Bilirsiniz, vokalda savad, hər şey notlandır.
Məsələn, bilirsən ki, bimol nədir, diyez nədir, forto nədir, piano nədir. Yəni, bunları biz ən azından da, deyirəm, nə qədər də bilməsək, bunları bilirik. Muğam isə şifahi musiqi janrıdır. Məsələn, müəllimim oxuyub, mən öyrənmişəm. İndi mən oxuyuram bu uşaqlar, mən oxuya-oxuya onlar onu götürürlər. Muğam sənəti ümumiyyətlə nəsildən nəsilə ötürüləcək bir musiqi janrıdır. Musiqilərimizin də şahıdır, baş tacıdır. Bəli, mən əminəm ki, siz bu qədər muğama ciddi yanaşan bir sənətkarsınızsa, tələbələrinizə də eyni ciddiyyətlə yanaşırsınız. Tələbələrinizdən də biz eşitmək istəyirik ki, görək, onların çətinliyi nədədir, onlar üçün muğamın məsuliyyəti nə deməkdir və bəs Sevdiyevanın tələbəsi olmaq nə cür bir məsuliyyət deməkdir? Salamlayıram tamaşaçılarımızı, sizi salamlayıram. Bəsti xanımın tələbəsi olmaq çox böyük fəxr hissidir. Muğamın çətinliyi də ki, qəzəllər öyrənirik. Muğamlar hər semestrlarda biz muğamlar, fərqli-fərqli muğamlar öyrənirik. Bunların da üzərində Bəsti xanımın əziyyəti daha çoxdur. Bizlə məşğul olur, çox sağ olsun. Bəsti xanım, artıq mən bu uşaqları tanıyıram. Niyə? Çünki onları həmişə sizinlə bərabər görürəm. Ayrı-ayrı tədbirlərdə də hətta görmüşəm. Və fikirləşirəm ki, Vəsilə qəzəl dedi. Görək, Məhəmməd bizim üçün ifasında kimin qəzəlini səsləndirəcək? Məhəmməd, siz də xoş gəlmişsiniz. Salamlayıram mən də sizi və tamaşaçıları. Çox sağ olun, xoş gördük. Mən Seyca təsnif oxuyacağım. Qəzəl də Hacı Baba Hüseynovun qəzəldir. Heç olub mu Bəsti xanımın dərsindən aşağı qiymət alasınız? Bəli, olub. Olub. Nəyə görə olur? O nəyə görə baş verir? İfam qanı eləməyib, yəni tam mənimsəməmişəm. Bəsti xanım çox tələbkardır. Nə qədər tələbkar olsam da, o bir söz var, deyir, dostluq dostluqdır, iş işdir. Ona görə mən onlarla tələbələrimdirlər, amma elə bilirəm onlar mənim balalarımdır. Onlar evimin uşaqları da elə bilirəm. Ondan, bəli, mən onlardan həddən ziyadə ciddiyəm. Çünki o ciddilik olmasa, öz bildiklərini eləyərlər. Aydındır. İndi mən əminəm ki, Bəsti xanım, çox xahiş edirəm. Düzdür, burada bir dərsdir, ustad dərsidir. Və əminəm ki, bugün Məhəmmədə yüksək qiymət verəcəksiniz. Baxaq, hələ baxaq. Xahiş edirəm, qiyməti kəsməyin. Növbəti dərslərdə də qoy Məhəmməd daha ürəkli olsun. Beləliklə, Seygah təsnifi Məhəmməd İbrahimovun ifasında. Tapa bildim.
Teşekkür ederim size. Sağ ol, Məhəmməd. Bəsti xanım, küçük bir fasilə olacaq verilişimizdə, sonra yenidən söhbətimizi davam etdirəcəyik. Verilişimiz davam edir, əziz tamaşaçılar. Bəsti xanım, olub mu ki, sizin yanınıza gələn tələbələr içərisində, yəni və yaxud sizdə bir neçə il oxuyub, sonra isə Bəsti xanım, məndən ifaçı olmayacaq deyib getmək istəyənlər və yaxud da ürəksiz gəlib, amma sonradan öz qabiliyyətini görənlər. Bilirsiniz, ayrı-ayrı hekayələr olur da, hər xanəndənin, hər ifaçının həyatında. Olur, bu sənət ümumiyyətlə elə bir sənətdir ki, yəni burada hər gəlib muğama daxil olan uşaqdan hamısından xanəndə çıxmır təbii ki. Eləsi gəlir, oxuyur, qutarır, sonra heç bilmirsən hara getdi, hardadır. Heç ümumiyyətlə illərlə üzünü görmürsən, sonra bir də görürsən peyda oldu, gəldi, peşmançılığla gəldi, hansı ki yaxşı səsi olub,
Yəni o gözəl xanəndə ola bilərdi. Yəni bu 15 dənə tələbədən misal üçün də 15 dənə tələbədən əgər 2 dənə, 3 dənə üzə çıxarta bilirsənsə, 15, 20, hətta çox ortaya çıxartırsansa ona da çox sevinirsən və Allaha şükr edirsən. Bu sənət budur. Yəni bura kim elə gəldi xanəndəliyə, böyük xanəndə olacaq? Yox, belə bir şey yoxdur. Elə də bir də görsən ki, ona da qüvvə lazımdır, potensial lazımdır. Eləsi var ki, görürsən, gücü yetmir. Xanəndəlik sənəti çox çətin sənətdir. Muğamda hər şey olmalıdır. Bütün gözəlliklər orada cəm olmalıdır. Əgər onda əgər əskik varsa, onlardan yoxdursa, yarısı var, yarısı yoxdur, ona görə ondan sənətkar çıxa bilməz. Lap qədim zamanlarda, məsələn, orta əsrlərdə muğam ifa edən insanlara həm də bir dərviş kimi baxırdılar. Çünki o dövrdə, klasik dövr ədəbiyyatına da biz baxsaq, nə qədər cərəyanların olduğunu görə bilərik. Nizaminin, Nəsiminin, Füzulinin, Qətran Təbrizinin, bizim bir çox ədiblərimizin qəzəllərində də biz o cərəyanları görürük. İlahi bir eşq var, Allaha yanaşma, insanlara yanaşma, həyata baxış, həyatın öz fəlsəfəsi var. Və bütün bu qəzəlləri ifa edən insan da dünyaya yanaşmasında fərqli olmalıydı. Yəni, bugün Azərbaycan muğamı həqiqətən profesional şəkildə, peşəkar şəkildə təqdim olunur bütün dünyaya. Bu, hətta elitar bir musiqidir, əziz tamaşaçılar. Bugün biz Oktay müəllimi, tutaq ki, İbrahim bəyi, digər iştirakçıları burada qalstukda, pencəkdə görürük, gözəl geyimli, səliqəli formada görürük. Amma zaman-zaman muğam ifaçılarının çox fərqli yanaşmaları olub. Yəni, bütün şərq dünyasında, hətta bir çox şərq ölkələrində belə bugün də o muğam ifaçılarının həyata baxışında bir tərki dünyalıq var, Bəsti xanım. Bəli. Baxın, bu qədər etaplardan keçən bu musiqi bugün də qəzəliyyata söykənir. Gəlin, bunu da unutmayaq. Bəli. Qəzəl seçimini necə edirsiniz? Bayaq Vəsilə deyəsən dedi ki, qəzəlləri müəllimə bizə öyrədir. Muğam hamımız bilirik ki, seyyah, seyyah o kimi oxunur, çahargah, çahargah kimi, nə bilim, bayatışa. Hamısında hər muğamın özünün öz xarakteri var. Hətta hər muğamın yox, hər muğamın şöbələrinin belə ayrı-ayrı xarakterləri var. Məsələn, dilkeşi bir başqa cür oxuyursan, onun xarakteri başqadır. Məsəl üçün, kürdünü başqa cür oxuyursan, yəni yenə də deyirəm, hərənin öz xarakterini verirsən. Həm də ki, özlərinin öz xarakterləri var. Sən də onu verməlisən. Və ona uyğun qəzəl seçməlisən. Bəli, ona uyğun qəzəl seç. Biri var, görsən ki, bir şey oxuyursan, mübarizlik var orada, bir necə deyim, qalibiyyat orada var. Bax, bunları hərəsinə uyğun söz qəzəl axtarırsan, tapırsan. Qəzəli də muğama otuzdurmaq, şöbələrə otuzdurmaq çox çətin bir şeydir. Yəni, hər qəzəl, hər muğama getmir. Məsələn, sizin bir yaxşı qəzəl dəftəriniz var. Mən ümumiyyətlə, bu belə dəftərləri bir çox xanəndələrimizdə görmüşəm və çox sevinirəm buna əslində. Hətta bir xanəndələrimizdən soruşmuşdum ki, niyə məhz hara gedirsən bu dəftərlə? Deyir, yazanda yadımda qalır. Əlimlə yazıramsa vərəqə, o həm də beynimə yazmış oluram onu. Bu da fərqli bir yanaşmadır. Sizin də qəzəl dəftəriniz var, Bəsti xanım. Məsələn, mən xahiş eləsəm ki, Vüsal müəllim, bizim üçün bir seyqah ifa eləyin və seyqah üstə sizcə, seyqahın ruhuna uyğun hansı qəzəl olar ki, siz onu bizim üçün səsləndirəsiniz? Seyqahda adətən sevgi, eşq, məhəbbət, yəni bunlar seyqaha daha uyğun gəlir. Qismətə qulaq asaq və əgər hiss eləsək ki, qismətin ifasının üzərindən bir qəzəl demək lazımdır, onda biz sizdən gözləyirik. Hə, bunun oxumağından asılıdır. Yaxşı oxusun, qəzəl deyiləcək. Yaxşı olmasın, yox. Buyurun, qismət, buyurun. Bağdan fəsli bahar, on günü rəna getdim. Bağdan fəsli bahar, tamaşa getdim.
çeşmiyem, nazarımla mənim o Kəbbəyül yagin, aman aman aman, yarıyam aman aman aman, dağdamanı başımdan sövda getdi, ay dad, ay dad, ay dad amanı. Sən edil bilmayar da vasız qaldın, dəxi sən edil bilmayar da vasız qaldın, indi o mərkinə yamadan Məsihə getdi. Etmedi akıbet karın Mahmud Xuda, onunla yazıd dilden şibeden ila getdi. Dedim imbadi sənə ateşi düzəxti məqam, bədi sənə ateşi düzəxti məqam, o yüzü bağı cina qaməti tuba getdi. Gördükdə o şuxu yenə nalan oluram mən, zülfün üzə töhdükdə pərişan oluram mən. Bir qeyri gözəl görsə gözüm maili olmaz, öz eşqimə getdikcə də heyran oluram mən. Məndən küsüb hər giz məni saymasa da yarım, gördükdə onu tayına qurban oluram mən. Dostlar, dostlar, gedin o yara deyin dərdimi bilsin, az vaxtı keçər xak ilə yeksan oluram mən. Gördükdə o şuxu demirəm, gördükdə o şuxu demirəm, dərdimi mayı ta ayrılıram, sonra peşiman oluram mən, sonra peşiman oluram mən. Dedim yayan bədi sənə ateşi düzəxti məqam, bədi sənə ateşi düzəxti məqam, o üzüm bağcına qaməti tuba getdi. Seyda,
getdi. O kim gəlmişdi Şirvanə? Qaldı surə kimi bu şəhir. Qaldı surət kimi bu şəhir. O mənə getdi əmanə. Çək gözlərinə, əzizim gözlərinə, sürmə çək gözlərinə, gözüm özünə qurban, gözlərim gözlərinə, gözüm özünə qurban, gözlərim gözlərinə, gəl gəl, gəl gəl, gəl gəl gözlərinə. Çox sağ olun. Təşəkkür edirəm. Hər birinizə təşəkkür edirəm. Bəsti xanım, Hacı Mahilin qəzəlini söylədiniz. Bəli. Bu mənim özümün həmişə repertuarımda var bu qəzəl. Çünki sevdiyim qəzəldir. Allah qəni-qəni rəhmət eləsin Hacı Mahilə. Ümumiyyətlə sevdiyim şair, Qəzəlxan şairdir. Qismətin oxuduğu qəzəl isə bu Manəndi Müxalif Mirz Hüseyndə Seyid Əzim Şirvaninin qəzəli idi. Mənim söylədiyim isə Hacı Mahilin qəzəli idi. Allah hamısına qəni-qəni rəhmət eləsin. Musiqiçilərimizə də Allah can sağlığı versin. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində bizim bir çox ustad sənətkarlarımız çalışırlar, fəaliyyət göstərirlər və artıq əməlli başlı bir xanəndə ordusu hazırlamışsınız. Bəli. İllərdir ki, həmin təhsil müəssisəsi hazırlayır xanəndələri və onların arasında muğam müsabiqələrində biz görürük uşaqları necə istedadları ilə həm də seçilirlər. Bəli. Ümumiyyətlə bir söz deyim, bizim Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti, bizim rektorumuz Ceyran xanım, başda olmaqla çox tələbələrə qayğı var orada, ciddi qayğı var. Tələbələrimiz bizim elə bir tədbir yoxdur ki, orada oxumasınlar. Muğam müsabiqələrində bizim universitetimizin tələbələri gedirlər, çıxış edirlər. Bu il hələ 8 nəfər muğam müsabiqəsində var. Bizim İncəsənət Universitetində həm müəllimlərimiz, yəni, çox ciddi yanaşırıq biz ümumiyyətlə bu muğam sənətinə. Tək muğam sənəti deyil, ümumiyyətlə bizim universitetdə bir, necə deyim, tələbələrə bir sevgi var, müəllimlərin özündə bir mehribançılıq var. Belə də olmalıdır. Bəli, çox, məsələ, şəxsən mən bir müəllim kimi 20 ildə artıq orada dərs deyirəm, yəni, çox razıyam. Orada çalışdığıma görə mən oranı demirəm, tərifləmirəm. Həqiqətən bu belədir. Çünki orada elə bir şərait yaradılıb ki, tələbələr üçün, ondan sonra elə müəllimlər üçün, işçilər üçün, əməkdaşlar üçün. Tələbələr də həvəslə gəlirlər dərsə. Müəllim gəlib görəndə ki, uşaqlar artıq o müəllimi gözləyir, yəni sevə-sevə gözləyirlər. Təbii ki, səndə də bir eşq yaranır onlara qarşı. O bir istək yaranır. Vallahi mən yenə də deyirəm, bu tələbələr, bir tək bunlar yox, ümumiyyətlə öz tələbələrimlə ilk növbədə dostam mən. Bəsti xanım, əminəm ki, sizi bütün tələbələriniz sevə-sevə gözləyir, həvəslə gözləyir, dərslərinizə həvəslə qulaq asırlar və öyrənirlər. Qismət bayaq ifa elədi. Maraqlıdır ki, siz verilişimizin əvvəlində də dediniz ki, hər bir muğam çətindir, hər bir muğamın öz çətinliyi var. Amma hər tələbənin də sevdiyi muğam var. Qismət sizdə necədir, məsələn? Mən də ilk növbədə sizi salamlayıram, bizim dəyərli tamaşaçılarımıza, ustadım Bəsti xanımı, sizi Pərvanə xanım. Hər bir muğamın özünün özəlliyi var. Mənim ən sevdiyim muğamlardan biri ifa elədiyim Mirzə Hüseyin Seyqahıdır və Şur muğamıdır və
rast muğamıdır. Yəni bu muğamlar daha çox sevə-sevə ifa elədiyi muğamdır. Təbii ki bütün muğamları biz yəni xanəndəyi sevə-sevə ifa eləyirik, həvəslə öyrənirik ustadımızdan. Məsələn, Xan Şuşinski heç qulaq asmısınızmı? Ümumiyyətlə bəs xan tövsiyə edirsiniz də yəqin ki, bəli, ki ustadlara. Məsələn, bayaq Vəsilə Heyratını oxudu, mənim yadıma Seyid Şuşinski düşdü. Elə Mirzə Hüseyn Segahın adını çəkiriksə biz xan əmini xatırlamalıyıq. Yəni maraqlıdır ki, o köhnə lentlərə necə qulaq asırlar. Bəli, mən onlara həmişə tövsiyə edirəm ki, keçmiş yəni çoxdankı xanəndələrə qulaq asın. Çünki ötür gəlir bu bugünkü günə. Amma onlara qulaq asam. Mən özüm şəxsən biraz boş vaxtım olanda mən sevə-sevə qulaq asıram. Mütəllim Mütəllimova, Xan Şuşinskiyə, Seyid Şuşinskiyə, ondan sonra biz xanım xanəndələrdən. Xanım xanəndələrdən o vaxtı Rubaba Muradovaya qulaq asırdım. Çünki yangılı səsi var onun. Ona qulaq asmışam. Humayunu məsələn o vaxtı mən oxuyanda elə düzdür, mən onu çoxlarına qulaq asmışdım. Məsələn İran müğənnisi Şəcəriyaniyə qulaq asmışdım. Sağ olsun Vüqar Əhməd. O mənim üçün kaset gətirmişdi. O bilirdi ki mən hazırlaşıram Humayunu oxumağa. Kaset gətirdi ki buna da qulaq as. Yeri gəlmişkən Vüqar müəllim həm də bizim tamaşaçılarımızdan biridir. Hətta verilişlərimizlə bağlı öz fikirlərini, təkliflərini də tez-tez deyir. Bəli, ona özüm müəllim, təşəkkür edirəm Vüqar müəllim. Vüqar müəllim gözəl bir insandır. Bəsti xanım, danışdıqca hər mövzudan mövzu yaranır və mən bilirəm ki siz neçə illik bir yol gəlirsiniz. Əminəm ki, o yolun qarşısında hələ sizi çox böyük uğurlar gözləyir. Yaxşı tələbələr, onların uğurları, onların xoş, sevincli günləri, bunlar həm də sizin uğurlarınızdır. Sizə can sağlığı arzu edirəm ilk növbədə. Sağ olun, çox sağ olun. Və təşəkkür edirəm. Çox sağ olun. Vüsal bəy, Oqtay, bizim nağara ifaçımız, musiqiçilərimiz, elə sizin tələbələriniz, artıq onlara xanəndə biz deyirik. Çünki onlar da neçə illərdir məhz sizdən öyrənirlər və əminəm ki, gələcəkdə də daha da özlərini inkişaf etdirəcəklər. Və həm də təkcə Bəsti xanım deyil, tar ifaçısı konsertmeister sayılır öyrədən də. Bəli. Vüsal müəllimin də öz tələbləri var. Bəli, Vüsal müəllimin də öz yanaşması var. Ona görə uşaqlar, işiniz elə də asan deyil. Sizə uğurlar. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun, siz sağ olun. Sizin ictimai kanalı üstə təşəkkürümü bildirirəm. Bax, bu verilişin özünə görə sizə təşəkkür eləyirəm ki, belə bir verilişlər var və biz də sevə-sevə gəlirik. Bəsti xanım, mən bilirəm ki, siz daha çox bugünkü verilişimizdə də elə həmişə olduğu kimi tələbələrinizə yol verirsiniz, yəni onlara meydanı vermişsiniz, amma sizi eşitmək istəyən tamaşaçılarımız da var. Ona görə də çox xahiş edərdik ki, verilişimizin sonunda biz sizin ifanızla yekunlaşdıraq verilişimizi. Onlar böyük məmnuniyyətlə. Tələbələri ona görə yol verdim ki, mənim özümün bir tamaşaçı kimi onlara qulaq asmağı mənə elə zövq verdi. Ona görə də meydan onlara verdik. İndi də oxuyaram da, yəni eksfrontum oxuyuram. Artıq mikrofonu götürməyinizdə mən hiss edirəm ki, siz oxumağı necə istəyirsiniz həmişəki kimi və arzu edirəm ki, Bəsti xanım, həmişə o eşq, o şövq, o məhəbbət ürəyinizdə olsun, oxumaq eşqiniz sönməsin. Amin. Ən əsası. Amin. Əziz tamaşaçılar, verilişimizi yekunlaşdırırıq. Bugün biz ustad sənətkarımız Bəsti Sevdiyevanın dərsində olduq. Növbəti verilişlərdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın. Gözləri aldı mən, dərdərə saldı mən, get. Getmə, gəl, gözəl, getmə, getmə, gəl. Amandır, qoyma, yar gözdən saldı məni. Getmə, getmə, gəl, gözəl, getmə. Gözüne yar.
Kurbanan han gözüne nazlama han gözüne yar yine sürme çekipse evine yıkan gözüne gitme gitme yine sürme çekipse evine yıkan gözüne gitme gitme güzel gitme gitme ya gitme gitme ya güzel gitme gitme ya fikirler perişan, könüller kırık. Ayrıldık bilmedik ne için neden biz. Ayrıldık ayrılmak istemeden biz. Canım seve seve ayrılır bir canım seve seve ayrılır biz yürek kökten düşen teksime benzer bizim gözü yaşlı bedbaht eşkimiz atalı yanalı yetime benzer değirem unudan seni men gerek mümkün mü arzuya emel tengere onu da bilmek için seni sevgilim onu da onu da bilmek için seni sevgilim tezeden doğulan tezeden gerek ya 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 kaşların kama gözeldi dallarda duman
etme cefaya, mene gel eyle vefaya, aşığa etme cefaya. Aşığa etme cefaya.